Xoş gördük izleyiciler, Qanlı Şefirində Açıq Söz proqramının növbəti buraxılışı ilə efirdik. İzleyiciler, bugün milli dəyərlərimizdən danışacağıq. Təsadüfi deyil ki, bugün Azərbaycan Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçi bəyin vəfatının il dönümünə təsadüf edir. Elə gelişimizdə Elçi bəy və Elçi bəy ideyalar haqqında danışmağı özümüzə borc bilirik. Çox dəyərli bir qonağımız var, yaxın oturun. Çox dəyərli bir söhbətimiz olacaq. Az sonra efirdik. Əziz izləyicilər, verilişimizin qonağı Qardaş Türkiyədə tədris fəaliyyəti ilə məşğul olan Filologiya üzrə fəlsəfə doktoru Dasin və əlbəttə ki, Milli Hərəkatçılar Birliyinin başqanı Arif Acaloğludur. Arif bəy, xoş gördük sizi. Xoş gördük. Vətəndən vətənə xoş geldiniz, əlbəttə ki, olun, sizi Bakıda görmək hər zaman xoşdur. Və biz bugünlər həm Milli Hərəkatçılar Birliyinin bir illik fəaliyyətini şahid olduq, yəni bir il keçdi artıq. Səhv etmirəmsə, avqustun 7-si idi 2020-ci ildə. MHP öz varlığını elan etdi və MHP bir illik fəaliyyəti dönəmində Rəsulzadə Elçi bəy yoluna və Rəsulzadə Elçi bəy yolunun insanlara çatdırılmasında, mariflənmə prosesində xüsusilə keçirdiyi konferanslar olduqca təqdirə layiqdir. Biz də buna görə sizə təşəkkür edirik. Və bugün Əbülfəz Elçi bəyin də vəfatının il dönümüdür. Ruhu şad olsun deyirik və cəmiyyətimizdə istər yaşam tərzində, siyasətdə, ictimai fəaliyyətdə dəyər nədir, bu haqda da danışacağıq. Əgər etiraz etməzsinizsə, öncə MHP-nin bir illik fəaliyyətinə qısa bir baxış keçirək. Çünki elə Elçi bəy, MHP, dəyərlər, bunlar elə hamısı eyni kateqoriya sayılabilir. Yəni, milli dəyərlərimiz kontekstində. Ona görə tarixi xronoloji arızalıqla 7 avqustdan 22 avqusta qədər olan dönəmi dəyərləndirək və sonra təbii ki, Əbülfəz bəyin cəmiyyətimiz üçün bir siyasətə əxlaq gətirmiş birisidir. O haqda sizin fikirlərinizi eşidəcəyik. Bir daha ruhu şad olsun deyirik. Buyurun, efirdə öz sözlərinizi deyə bilərsiniz. Təşəkkür edirəm. Həm bu mövzuyu gündəmə gətirdiyiniz üçün, həm də Kanal 13 tamaşaçılarına xitab eləmə imkanı yarattınız. Çox sağ olun. Çox təşəkkür edirik biz də. Dediyiniz kimi MHB tam bir il əvvəl elan olundu. Yenə də, səhv edə bilərəmsə, elan olunduğu günüdür. Yenə Kanal 13 vasitəsilə biz tamaşaçılara və xalqımıza səsimizi çatdırmışdıq. MHP-nin quruluş çalışmaları əlbəttə bütün təşkilatlar kimi elan olunma tarixindən xeyli əvvəldir. 2020-ci ilin mart aylarından söhbət başladı yavaş-yavaş. 3-4-5 belə-belə-belə arta-arta bir 15-20 adam toplanmışdı iyun ayında. Ondan sonra artıq təşkilatlanma, təşkilatı fəaliyyətlərin formaları kimi məsələlər müzakirə olundu. Təşkilatın adı və strukturları müzakirə olundu və nəhayət avqust ayının 7-sində biz təşkilatı elan elədik. Məlumnaməmizdə də elan elədiyimiz biz bildiri demişdik, yəni bəyannamədə də bunlar göstərilmişdi, bəyəxlər dediyiniz kimi Rəsulzadə Elçi bəy yolu deyə. Bunu da mötərizə içində söyləyim, bəzən səhv başa düşülür. Nə böyük Türk tarixinin, nə böyük Azərbaycan tarixi bu iki adamdan ibarət deyil əlbəttə. Yəni, Rəsulzadə Elçi bəy yolu dəndə biz nə sırf Rəsulzadə irsini öyrənmə cəmiyyəti kimi hərəkət eləmirik. Nə də Elçi bəy irsini, ideoloji mirasını öyrənmə və təbliğ eləmə cəmiyyəti kimi. Sadəcə bu iki böyük şəxsiyyətin bizim millət kimi formalaşmaqda olan, mənim qənaətimə görə formalaşma tamamlanmışdı əslində. Sonradan bəzi müdaxilələrlə bizim milli şuurumuzda bəzi dəyişikliklər yarandı. Bəzi bizimlə bərabər olan sosiyologlarımızın fikrincə isə millət olaraq formalaşma davam edir. Bəli, adını nə cür qoyarsaq qoyaq, burada onlarca böyük ismi biz verə bilərik ki, çox qədim dövrdən indiyə qədər, xüsusən də son təxminən 200 illik millətləşmə və milli dövlət sürəci, ki, Avropada başlayan sürəc, dünyanın bir çox yerində bir gün davam edir. Başqa isimlər də vardır, amma hərəsi öz dövrünə damqasını vuran həm siyasi, həm ideoloji cəbhələrdə dərin izlər qoymuş və
öz dövrünü, siyasi atmosferini müeyyenleştirmiş insanlardı bunlar. O bakımdan biz önemsedik ve Resulzade Elçibey yolu olarak bu ifade gene Milli Hareketçiler Birliği'nin de bilirsiniz icat edildiği bir ifade değil. Evet. 90'lı yıllardan işlenilen bir şeydir. Biz onu hususi olarak dikkati o noktaya seçmek için bu ifadeleri ifadeyi kullandık ve bugün de kullanırız. Yani istifade olunur bizim tarafımızdan. Biz bunu doğru hesap ederiz. Ki gene de milletimizin canlı güvvelerini, özünden başka içtimai mühiti, hayatı, geçmişini, geleceği düşünen insanlar için bir nevi bu mayak gibi isimlerdi bunlar. Ki faaliyetler bu noktalardan kesecek ve bu noktalardan kesecekse eğer o fikirler bilindiğine göre biraz daha herhalde asan olur. Mübarizenin metotlarını ve yollarını, istikametlerini müeyyenleştirmek. Ona göre de burada dar anlamda bir elçibeycilik veya dar anlamda bir Resulzadeçilik yok. Resulzade elçibey bayrak şahsiyetler olarak kabul edilerek ama bütün milli meselelerimiz ve prosesler onun içinde olmak şartıyla bu hareket kuruldu ve bu şekilde de bunu devam ettirmeye çalışırız. Bizim bir illik faaliyetimizde bu saat esas formatımız bizim konferans formatıdır. O da biraz pandemiyanın da tesiri oldu. Her şerik içinde bir hayır olduğu için biz de bu imkansızlıktan konferans formatını öne çektik. Onun da sanırım faydası oldu. Elbette. Çünkü biz ilk günden itibaren konferansları yalnız ideoloji sahayla veya bir siyasi çizgi içerisinde tutmadık. Öncelikli ilk büyük bizim faaliyetimiz veya belki de siyasi terminolojiyle söylesek, siyasi aksiyamız geçen yıl gene Kanal 13 olarak şahsen sizin Rüfet Bey katkınızla beynəlxalq bir tedbirimiz olmuştu. Çok yaxşı da işıqlandırıldı o vaxt. Bu Elçi Bey'i beynəlxalq səviyyədə anma tedbiriydi. Bir nevi hani Anadolu Türkçesi ifadəsinin sokak eyləmiydi. İlk defa küçüğe çıktık. Ona yakın ülkede bir 15-16'da şehir, bazı ülkelerde 2-3 şehirde oldu. Ve işin en maraqlı tarafı oydu ki, gerçekten de bizim örgütlemediğimiz yerlerde de oldu. Demeli, mesela bizim haberimiz olmamıştı. Makedonya'dan elinler ve bize mail atılırlar ki biz de eledik. Biz ama harda təşkilatımızın nümayəndələri ve təmsilçiləri var, onu nəzərdə tutmuştuk. Bu onu göstərir ki, müəyyən tədbirlər, müəyyən fikirlər cəmiyyətdə gözlənilir. Siz şəxsən tanımasanız da karşınızdaki taraf müqabilləri və yollar sizden alaqa qura bilməsə də, belə bir fikrin açıqlanmış olması, onun etrafında müəyyən müzakirələrin getməsi, bu yöndə fəaliyyət göstərən bir təşkilatın yaranması oralar da biraz canlandırır. En az Balkanlar bölgesinin 6-7 şehirden bize mesaj ve videolar geldi ki biz de eledik. Ya toplayanda o 10 ölçü belki 23-24 ölçü çok rahatlıkla vardı. Ve o günlerde ilk konferansımızı elemiştik. Daha sonra fikirleştik ki en az haftada bir defa bir konferans formatımız olursa ve burada değişik meseleler müzakere olunarsa cemiyetin değişik müxtəlif təbəqələrini, müxtəlif zümrələrini kitab eləmək imkanı olacaqdır. Ve onları məlumatlandırmaq bizim konferanslar da açıqdır bilirsiniz. Suallara filanlara bir fikir söylənir veya bir iki fikir söylənir. Bir məruzədə ana fikirlər nə olur? Bir veya iki ana fikir olur. Ve o məruzədəki detallarla razı olmayanlar, ana fikirə itiraz edənlər de suallarını verə bilirlər. Ve beləliklə çok dar bir dairede de olsa, o vaxt için deyirəm dar daire, indi xeyli genişlendi. Müəyyən meselelerle ilgili ortak fikirler oluşur. Çünkü başka cür ne cemiyet özünün ortak değerlerini müəyyənləşdirə bilmir, ne de ortak fikirlere, ortak məxrəclere gələ bilmirik. Değer elə bir şeydir ki, cemiyetin bütün təbəqələri ve bütün siyasi partiyalar bunu müdafiə eləməsə də bilməlidir en azından. Yani bu bir değerdir. Mən doğru dəyər olarak kabul edemirəm, ama en azından sataşmamız doğru olmur. Çünkü cəmiyyətin ciddi bir təbəqəsi için bir dəyərdirsə de onu orada tutmaq lazımdır. İnsanların duygularını incitmək olmaz elbette. Bu da müzakirələrlə olur, ictimai fikirlə olur, ictimai həyatla olur. Biz indi bizim için çok alıştığımız bir termindir, ictimai rəy deyirik, ama ictimai rəy dediğimiz şey müasir mənada 19. əsrdə formalaşmaya başladı Avrupa'da. Çünkü bir var, bir məhəllədə, bir kənddə
ham birbirine fikrini az çok haberdar olur. Bir mesele bari de ümumi bir tedbir olacaksa mesela kentle ilgili 2-3'ü müzakere gider. Baraca bir yerde. Ham birbirine fikrini eşitecek, görecek, düşünecek, akşam düşünüp sabah gelip cevap verecek. Ama milli miqyasda bu iş olanda artık bu daha uzun bir prosesdir. Burada mütlak artık medya lazımdır. Çünkü başka geniş bir coğrafyada insanlar birbirine fikrini necə elde edecekler. Ve salon toplantıları, bu meşhur Paris'in salonları, edebiyata, sənətə yön veren toplantılar oralarda olurdu. Oralardan yavaş yavaş bilirsiniz Petersburg'a sıçramıştı. Ve nihayet bizim buralarda. Müxtəlif xeyriyyə cəmiyyətləriydi, müxtəlif məslək, peşə birlikləriydi, nihayet siyasi birliklerdi elbette. Ve kulüplar, ki bugün bunun çok müxtəlif formalar Azərbaycanda var elbette. Bunlarda gedən müzakirələr böyle kiçik sular ki baxar axar, böyük çaylar oluşturur ve ictimai rəy formalaşır. O bakımdan hele bu pandemiya dövründə görürük ki, gerçekten ciddi bir problem vardı. Ona göre de bu konferans formatına ağırlık verdik. Ama uğurlu oldu herhalde. Uğurlu olmasını belə deyim size, biz ideoloji mevzulardan başka, bilirsiniz baştan da ilan edilmiş, israrla deyirik, səbəbləri var. Həm fəaliyyət baxımından, həm təsir baxımından kütlələrə siyasi bir fəaliyyət göstərmirik. Siyasi fəaliyyət göstərmədiyimizə görə hər hansı məsələyi çox rahat müzakirə edə bilirik. Yəni bizim təşkilatda bir çox siyasi partiyadan insanlar var. Hər hansı məsələ barədə o öz şəxsi fikrindir. Heç kəs onu partiyanın fikri kimi qəbul eləmir. Belə olanda nə o partiyaya incinir, nə də bizi dinləyənlər. Başa düşürürler ki, adamlar öz fikirlerini ifade edirlər. Belə olunca həm müzakirə potensialımız artır, psixolojiyyatlar daha artık istediğimiz şeyi müzakirə edilirik. Həm də bəzi partiyalar bəzi məsələlərə girməyə bilərlər. Deyək ki, bugünkü tarixi mərhələdə bizim partiyanın bu işe münasibət göstərməsi doğru olmaz deyə düşünür bir partiya və haqlı ola bilər. İctimai təşkilatların elə bir dərdi yoxdur. Aydın. O baxımdan mövzu yelpazəmiz genişdir. İnanın, tibbi meselelerden, bank faaliyetlerinden tutmak, tutun tarih ve dil meselelerine kadar müzakirə olunur. Bizim elbette birçok kanallar var bu faaliyetler için. Konferanslarımız Zoom kanalı dışında Facebook'tan da canlı yayınlanır aynı zamanda ve YouTube'dan yayınlanır son vaxtlar hem de. Biz zaman zaman bakarız Facebook'tan yayınlanan programlara. Canlı yayın 1000-2000 arası yakalayır, izleyici tutur bəzən. Ama bir hafta keçəndə, iki hafta keçəndə izlediğimiz şeylere göre təxminən ortalama 3 ay içində 6000-10000 arası izleme görürük. Evet. Arif Bey, yeri gelmişken Mehbi ilə bağlı bir sual da verim. Sonra bugünün əsas münasibəti olan Əlfəz Elçi Bey'i anaraq söhbətimizi devam etdirək. Mən Əbülfəz Elçi bəy deyəndə heç zaman Rəsulzadəyə də ayrı görmürəm. Yəni o yolunda ən ləyaqətli davamçısı hələ ki dövlət başında Əbülfəz Elçi bəyi görmüş. MHP siyasi məsələlərə qarışmır. Belə bir MHP rəhbəri olaraq mövqe bildirdiniz başkan olaraq. MHP nə ilə məşğuldur ümumiyyətlə? Yəqin izləyicilərimiz üçün də maraqlı olacaq. MHP-nin əsas qayəsi cəmiyyətdə mən dedim müəyyən mənada. Bir də sizin dilinizdən eşidək. Yəni qısaca ifadə eləməmiz gərəkirsə, biz siyasi fəaliyyətlə məşğul deyilik, ictimai fəaliyyətlə məşğuluq. Yəni toplumsal fəaliyyətlə məşğuluq. Əlbəttə, siyasi partiyalar da toplumla işləyir, ictimai təşkilatlar da. Siyasi partiyalar özlərinin konkret hədəflər və proqramları var. Toplumda onu tanıtmağa, tərəfdar qazanmağa çalışır. Biz isə siyasi xəttləri düşünək. Deyək ki, liberallar var. Çox İfrat milliyetçi faşistler olabilir, milli demokratlar olabilir veya başka görüşler. Biz bu mevzuların hamısını müzakirə edirik. Siyasi davranış medeniyeti istəyirik yerləşsin cəmiyyətin müxtəlif təbəqələrində. Biz o davranış medeniyeti ilgiləndirir. Belə olanda əslində siyasi partiyaların fəaliyyəti asanlaşır. Çünki hər siyasi partiya özünün potensial elektoratına belə davrandı, elə davrandı və özünə görə bir xətərciyyət müəyyənləşdirəcək. Amma o partiyanın fəaliyyətindən kənarda ümumi bir siyasi mədəniyyət olduğu zaman vətəndaşın onun seçmə imkanları daha da asanlaşacaq. Hər hansı partiyanın, hətta hər hansı bir təriqətin onu öz içinə çəkməyə çətinləşəcək. Çünki artıq müəyyən bir şuur, müəyyən bir prinsiplər yerləşmiş olur cəmiyyətdə. Biz yəni
her hansı bir siyasi ideolojiye çerçevesinde nece faaliyet göstermek lazımdır. O bizim işimiz değil. O çizgiyi müdafaa eden partiyanın dışında. Ümumi siyasal davranış nezir olmalıdır. Biz isteyerek ki cemiyetimiz hansı tabaka olursa olsun bunları benimsesin. Yani biz cemiyeti narahat eleyen meseleleri cemiyetle müzakere ediyoruz. Ama hat yol gösterirsiniz. Gösterdiğimiz yol elimin dediği yol olur bir nevi. Çünkü müzakerelerde çıbıklarla fikirler söylenir. Milliyetçilik ne cür yarandı dünyada, Avrupa'da, bugünkü vaziyeti nedir? Azerbaycan'da bunun nagiz cihetleri, ileri cihetleri nelerdir? Müsbet yönleri ne olabilir? Faydaları ne olabilir? Zararları ne olabilir? Bunlar hamısı müzakere olunur. Ondan sonra bence bizi dinleyen sıra bir vatandaşın işi asanlaşır. Hansı partiyanın peşinden gitmek varırdı. Ve partiyalar da artık onlar da sonuçta bu ülkenin vatandaşları da, onlar da bizi dinleyip, biz de onları dinleriz elbette, dostluğumuz da var, alakalarımız da var. Yani biz partiya maraklarından değil, ümumi toplumsal maraklardan hareket ederiz. Böyle olanda biz her hansı bir mesele barədə fikir değiştirmemiz çetin olmur. Çünkü bir değişiklik varsa biz ona uygun davranabiliriz. Bir partiya için ise bilirsiniz burada müəyyən mexanizmalar işləməlidir. Partiyanın o strukturları karar almalıdır, o karar yerine getirilmek için təqvim müəyyənləşdiriləcək falan. Bizim ilə dertlerimiz olmur. Aynen. Keçək biraz da məsələnin konkret olarak bir değerlerle bağlı müzakirəsinə. Arif Bey, zaman zaman cəmiyyətdə bu fikrin şahidi oluruq. Çünkü siz bu məsələnin ideoloji tərəflərini gözəl bilən birisiniz. Ona göre sizden soruşuram. MHP'nin de sıralarında sizin yanınızda Arif Rəhimoğlu kimi, Ələsgər bəy kimi, Teymur bəy, başqa dostlar, Aydın bəy, başqa dostlar var ki, bu yolun sadiq nəfərləridir. Ve tabii ki gurur duyulası insanlardı ki uzun iller öz etikadlarına, öz değerlerine sadık kaldılar. Buradan da yeri gelmişken onları da salamlayırıq. Arif Bey, böyle bir cemiyette fikirler seslenir zaman zaman ki Azerbaycan'ın bugün düştüğü durumdan xilası Rəsulzadə elçi ve yolundadır. Bunu necə anlamaq olar? Mən təxmin olarak sanırım başta o mövzuyu dedim. Sadece bu iki şahsiyetle sınırlıdır. Bu iki şahsiyet, bu milletin... Bunun biraz da cemiyetin problemlerinden çıxış için, mesela değer anlayışını sizin dediğinizden eşitmek istedik. Ne de onun o zaman böyle deyelim. Bu bir millet olarak, Azerbaycan milletini veya biraz amorf bir termin olarak Azerbaycan halkı deyelim. Sonuçta ülkemizde yaşayan insanlar. Bunların İctimai, iktisadi, demografik ne kadar problemi olursa olsun Rəsulzadənin mirasında ve Elçi Bey'in mirasında bunlar müzakirə olunub. Verilen təkliflər, varılan nəticələr, göstərilən hədəflər ana xəttlərlə özünü doğruldur. Dolayısıyla cəmiyyətimizin qurtuluşu oradadır demək doğrudur. Amma bugün Azerbaycan vergi sistemi necə olmalıdır? Biz o arada bir şey görmürük axı Elçi Beyrisində kimi bir sual mənasız olur. Onu Quranla bağlı da o fikirlər səsləndirilir. Belə deyil mi? İdeoloji bağlı. Bizə ana xəttlər varsa da onun geri qalanını hər 10 ildə, 20 ildə bir cəmiyyətdə hər şey yenilənir. Orada donub qalmamalıdır. Sadəcə o ana fikri rəhbər tutan insanlar, o ana fikri temel olarak mənimsəmiş insanlar elbette müzakirə edib onun yeni şəraitə uygun məsələnin həllini taparlar. Eynən Quranla ilgili olan da indi məşhur bir şeydir. Allah insanları yaradarkən ağıl verib onlara, idrak verib. Demek ki bəzi olmayan məsələləri de o ağılla, ama o ana kitabın verdiği xətt istiqamətinə düşünərək özünü tapmalısan. Ki cəmiyyət onsuz da belə eləyir. Ama burada sanırım bəzi iki tərəfli yön var da. Bir, Rəsulzadə Elçi Bey yolu köhnəlifdir. Bugün artık onun bir aktuallığı yani kalmayıbdır. Yani son günler onunla bağlı bir cəmiyyətdə də, medyada da iki partiya sədrinin debatına biz şahid olduq. Yani həm Sərdar Cadoğlu ADP sədri dedi ki, belə bir fikir səsləndirmiş ki, yeri gəlmişkən işarə etmək istəyirəm. Dedi ki, bugün AXC, Azərbaycan Xalq Cəbhəsi partiyasından çıxan heç kəs Elçi Bey'e sadiq deyil. Digər tərəfdən başka bir partiya sədri, deputat Fazil Mustafa da bildirdi ki, təxminən belə bir fikir bildirdi ki, siyasətdə əqidə anlayışı yoxdur. Əqidə odun,
Odun necə ki, deməli, dəyər deyil, onda siyasətdə də odun siyasət anlayışı yoxdur. Belə bir fikir səsləndir ki, yəni ki, sona qədər Elçi bəy yoluna sədaqət də bu anlayışda doğru deyil. Hər halda mən indi bu məsələnin üzərində çox dayanmaq istəyirəm. Odun metaforası çox maraqlıdır, mən sizə deyim. Siz buyurun, sözünüz var mı? Yox, hər halda mən istəyərdim ki, bax, siyasətdə belə bir fikir var. Yəni, siyasətlə məşğul olanlar üçün. Siyasətdə bir ideallar var, bir dəyərlər var, bir də konyunktura var. Bugün biz vəfatının il dönümünü qeyd etdiyimiz Əbülfəz Elçi bəy haqqında onun oponentləri belə deyirlər ki, Əbülfəz Elçi bəy üçün konyunktur önəmli deyildi, dəyər və ideallar önəmliydi. Sizcə, dəyər və ideallar mı siyasətdə önəmlidir, yoxsa konyunktura? Mən istəyərdim ki, bir də sizin dilinizdən eşidək. Çünki pragmatik siyasətin başqa bir nümayəndəsi, Heydər Əliyevin hakimiyyəti 30 ilə yaxın davam edir. Amma dəyər siyasətinin nümayəndəsi, Elçi bəyin hakimiyyəti bir il sürmədi. Bax, bunu mən istəyərdim ki, sizin dilinizdən eşidək. Məncə konyunktura başqa bir şeydir və qalıcı, ad üstündə konyunkturadır, qalıcı deyil əlbəttə. Dəyər və prinsiplər önəmlidir. Konyunktura o dövrdə var olur, dediyiniz kimi 30 il sürdükdə, ola bilir 40 il sürsün. O önəmli deyil ki. Önəmli olan bu dəyərlər var idi, bugün də var və gələcəkdə də var olacaq. O konyunkturadan istifadə edib, o dəyərlərə inanan insanlar, o artıq işin ikinci mərhələsidir. Yəni siz ideal olaraq bir əşya necə hazırlanırım onu bilirsiniz. Və zaman-zaman onu o şəkildə hazırlayırsınız da. Amma bəzi günlər olur ki, iş tutmur. Bu o demək deyil ki, siz bu işin ideal variantlarını bilmirsiniz və bacarmırsınız. Bildiyiniz, bacardığınız ortada. Sadəcə o günkü konyunktura müsaadə olmur. İndi daxili şərtlər mi, xarici şərtlərdən mi bu pozulur? O başqa bir məsələdir. Çünki məncə siyasət tam da əqidə və dəyər məsələsidir. O olmayanda o odun metaforası doğrudan maraqlıdır. Əqidə yoxdur demək üçün odun kimi hər halda düşünmək lazımdır. Yəni, odunun refleksləri olmadığına görə əqidə yoxdursa demək ki, reflekslər qalmır. O konyunkturada da bugün beynəlxalq aləmdə izləyirsiniz dünyayı. Amerikadan tutun, İspaniyadan, Çindən, Türkiyəyə qədər hər tərəfdə. Siyasətlə məşğul olan bütün ciddi partiyalara hamısının müəyyən dəyərləri və idealları var. Onların çərçivəsində, o sərhədlər daxilində konyunktur ilə oynaya bilir. Amma yadınıza gəlirsə, Rəfah Partisi, Fazilət Partisindən AKP ayrılandı, dedilər ki, gömlək dəyişdirdik. Biz artıq Ərbakanın ki, köhnədir filandı. Amma o konyunkturuya uyaraq ciddi bir fəaliyyət göstərdilər, partiya qurdular, iqtidara gəldilər, uzun müddətdə iqtidardadılar. Amma mən hələ də inanmıram ki, onlar təməl ideallarından vazgeçiblər və ya dəyərlərindən vazgeçiblər. Və görürük ki, həqiqətən də vazgeçmiblər. Yəni, konyunkturadan istifadə eləmək üçün əqidədən vazgeçməmək gərəkir. Amma bu Azərbaycanda olur. Mən dediklərim əlbəttə bu bəyəxlərə adını çəkdiyiniz iki partiya liderində bilgili deyil. Onlar olsa nə olur, olmasa nə olur. Çünki bunu başqaları da başqa zamanlarda deyiblər. Bizdəki sistemdə bu nədən olur? Çünki bizdə sözün həqqi mənasında partiya yoxdur. Bu da gənub partiyaları və onların qurucularını incitmək için demirəm. Partiyalar bilirsiniz, siyasi mübarizə için olur. Seçkilərə girirlər. Parlamentdə kreslo qazanırlar, gedib otururlar orada. Bizim seçki sistemi buna imkan vermir. Yəni bizim partiyaları mən bu tənqidi deyərkən, əslində partiyalar deyil, sistemi tənqid eləmək istəyirəm. Yəni Azərbaycandakı var olan siyasi sistem partiyaların inkişafına imkan vermir. Əgər proporsional seçki yoxdursa da, seçki partiya qazanmır. Bir şəxs qazanır. O şəxs müxtəlif yöntəmlərlə bunu qazana bilər. Bizim ictimai rəydə hamının bildiyi yöntəmlər var. Çox da təmiz olmayan yöntəmlərdir bunlar. Mən kim nə cür qazanır bilmirəm doğrusu, amma Pusat Parlamentdə hər halda bir ən azından 10-12 partiyanın rəhbərliyindən insanlar var. Bəzilərinin sədri oradadır, bəzilərinin üzvü oradadır filan. Amma partiyanın özü orada yoxdur. Əlbəttə belə bir şəraitdə partiya ideologiyadan danışa bilməz. Çünki o şəxs o ideologiyanın təbliğ eləyərək gedib kəndlərdə, qəsəbələrdə bizim ideologiyamız budur, bizə səs verin deməyibdir. Hətta 2002-ci ildə proporsional seçki sistemində bir 25 nəfəri proporsional onu da ləğv edirlər. Yəni, tamamən bunlar ləğv olandan sonra, ondan sonra deyil 60-600 parti ola bilər məmləkətdə. Bir adamlıq, iki adamlıq partiyalar qurulur. Onlar ölkədə, sistem içində
Gün şimdidirse bu prezident de olabilir, herhangi bir nazir de olabilir, bir icra hakimiyetinin parçası da olur ölçede güç sahibi olan adam. Ölçeden ölçe bu değişir. Buradaki mexanizmayı, yani o güç sahibi kimdir veya hansı sistemdir, o müzakirələrə girməyək. Oralarla əlaqələr müəyyən şəkildə düzələndən sonra bəzisi öz prinsiplərindən bəlkə vazgeçir, xalq arasındakı terminlə desək, dırnaq içində satılır. Bəzilər bəlkə tam tərsi ona deyirlər, sənin profilin yaxşıdır, bu profildə qal, satılmaqsa da ehtiyac yox, amma sən orada təmsil olman lazım. Müxtəlif metodlar ola bilər. Amma sistem özü artıq görülür ki, partiyaların əqidə davası eləməsi, dəyər davası eləməsi imkan vermir. Şəxsi davalar gedir. Yəni, çox dəyərli insan ola bilər, bəlkə bir parlamentə düşən dostlarımızdan çoxu, şəxsi dəyərlərinə görə ora düşür. Əlbəttə, belə olanda, bəli, siyasət əqidə məsələsi deyil, deyilə bilər. Amma program ən başında siz dediniz ki, Elçi bəy siyasətə əxlaq gətirmiş adamdır. Bunu çox önəmsəyərdi. Bunu çox önəmsəyərdi bəy və siyasi həyatı başlamadan çox öncə, mən bəhs elədim 70-ci illərdə. Hər söhbətdə bu gündəmə gəlirdi. Ki, hətta Komünist Partiyası kimi xuntalaşmış bir sistem içində belə yenə əxlağını qoruyanlar ola bilirdi. Və arada baxırdız, onlar vurulurdu. Belə şeylər də olurdu. Və xüsusən, bilirsiniz ki, həm elmdə, həm ideologiyada Əbülfəz Elçi bəyin önəm verdiyi ən önəmli insanlardan biri Zəki Vəlidi Toğandır. Və Zəki Vəlidi Toğanın Leninə dediyi ki, sən bizə söz vermişdən, niyə eləmədin bu muxtariyyət işinmə məsələsini? Lenin də demişdi, Daragoy Toğan, Əziz Toğan, sən siyasətində əxlaqı qarışdırırsan. Bunun tərcüməsi budur ki, mən əxlaqsız davranmış oluram və burada da haqlıyam, çünki siyasətlə məşğul olam. O, Lenin yaklaşımı, bu da Zəki Vəlidi Toğana münasibətidir. Və Toğan bunu özü Elçi bəyə söylüyüb vaxtı ilə. 60-cı illərdə görüşlər olub səhv. Görüşmə olubdu, onun detallarının hamısını bəy mənə anlatmışdı. Sonra da Zəki Vəlidi Toğanın uzun illər asistanlığını yapan adam Türkiyədə profesör, bir iki ləvəl öldü. Mustafa Hoca anlatmışdı. Bəy bunu çox önəmsəyirdi. Və həmişə deyirdi ki, Toğan belə deyirdi. Nədən? Əxlaq önəmlidir. Çünki əxlaqı əgər müəyyən bir prinsipi ortaya qoyub, ona sadiq olmaq, əxlaq budur. Müəyyən sahələrinə sınırlı deyil əxlaq. Bəlli prinsipi ortaya qoyub və ona əməl eləmək, yəni tutarlı olmaq, sözlə əmələn tutması. Bu önəmliydi və o vaxt başarılı olabilirsiniz. Xüsusən, Sovyetlər kimi totalitar bir sistemlə, çox üzr istəyirəm, fırıldaq yolunda mübarizə mümkün deyil. Əxlaqlı prinsipal mübarizə lazımdır və səni rejim yaxaladığı zaman niyə bunu elədin, bilmədim, bağışlayın filan şəklində olmurdu. Bəyin o vaxt bizə dediyi buydu, mən girdim, çıxdım. Söhbət sovetlərdən mi gedir ya totalitar və avtoritar rejimlərin hamısının mahiyyəti? Çox üzr istəyirəm, totalitar rejimlərin hamısında bu var. Bu var çünki totalitar rejimlərlə, sizin zətin totalitar rejim içində, sovet zamanında öz ideologiyanızı təbliğ edəmə imkanlarınız məhduddur. Biz iki məsələdən örnək verə bilirəm. Əbülfəz bəy tutulanır və heç bir şey danmır. Deyir sinifdə belə deyib, sən Leninin əleyhinə danışıbsa, Rus millətinin əleyhinə, Sovet rejim əleyhinə bəli, danışmışam. Niyə? Niyəsin deyir və bu bir növ təbliğat olur. Üç gün, dörd gün məhkəmə gedir, xalqda görür ki, belə bir məhkəmə var. Amma elə bir şey olmasaydı, heç kəsən bu davadan xəbər olmayacaqdı. Yəni, onun özünü belə bəy siyasi mücadilə vasitəsinə çevirirdi. Hətta bizə zarafat ara sıra deyirdi ki, qorxmayın, türmədə bir şey yoxdur, biraz yatdığı müddətdən danışandı. Ara-ara mən deyirdim, çox acı şeylər də olurdu, bəzən danışırdı onları. Arif bəy, sizin Əbülfəz Elçi bəylə universitet dönəmində tanışdığınız başlayıb, elə mi? Müəlliminiz olub, elə mi? Yox, bizim sinifə girməyibdi, amma o dönəmdə biz tələb edik. O tarix və şərqşünaslıqa dərs verirdi, biz filfaktaydıq. Bilirdik, belə bir müəllimimiz var. Universitetdə kənardaydı tanışlarımız. Amma birebir dostluğumuz yoxdur. Həbsxanadan çıxandan sonra isə artıq həmən-həmən hər gün bir arada. Sonra da akademiyada bərabər işlədik. Daha sonra bir fəaliyyətlər başlayanda əlimizdən gələn elədik. Yəni siz Elçi bəyin prezidentliyi dönəmində də müşavirə oldunuz? Bəli. Türk dünyası ilə əlaqədər. Türk dünyası ilə əlaqədər məsləhətçiydim, bəli. Yəni, o prinsiplər olmasaydı, nəyə görə gitsin həbsxanalarda insanı əziyyət çəksin? O əziyyətləri çəkmədən də axı siyasi mübarizi formalaşdıra bilmirsən. Mütləqə bir siyasi mübarizənin əzab keçləri də olmalıdır. Bir siyasi mübarizənin nətər ki, tərəftarları olur, mərkəzdə o yükü daşıyanlar da olmalıdır. Bir yükü daşımaq üçün
dişimi sıkıp ağır bir yükü kaldırmak için içinizde bir güc olmalıdır, siz ona mecbur edin. Bu da Ege'dedir. Ege'de olmadan sadece bir mühendis inşaata gelir kimi, ben de dedim bugün partiyanın falan senetleri imzatmaya ve gelin, böyle siyasi faaliyet olmaz bence. Yani o bayağı ben ifademi belki de tam ifade edebilmedim yani o cümleni. Siyaseti Ege'de meselesini çevirmeyden büyük ahmaklığı yoktur. Siyaset Ege'de ile değil, real situasiyaya uygun yaranan mövqeler üzerinde formalaşır. Uzun müddet bir mövqede kalmak bana göre sadece odun mahiyeti taşıyır. Odun da hiç cür değişmir. Onun da əqideli, ona da əqideli odun deyək. Fazıl Bey belə ifade etmişdi. Yani siyaset ve əqide... Kiməsə bence polemik bir cevap verir. Polemik yani cevap o şey değil. Biraz belki de Fazıl Bey'le başka müddet başka cür danışsak fikrini başka cür ifade edecek. Ama prensip olarak... Jurnalistler bizim bir həmkarlarımız var ki dırnak içinde kontekstdən de çıxarabilirler fikirleri. O da olabilir. O da deyək. Əqideyi biraz geniş herhalde götürmek lazım. Yani bir partiyanın bir ideolojisi var. O ideoloji çerçevesinde gene derim. Konjunkturanın verdiği, yarattığı imkanlardan istifade ederek gerçekleştirmeye çalışırız projektini. Ama bugün bunu gerçekleştirme mümkün değil. İki il geriye atın diyebilir. Ama ümmetle vazgeçiren bunların o zaman partiye öz kimliğinden vazgeçer. Yani eğer Elçi Bey'in bilirsiniz temel bilinirse çizgi var. Bunlardan biri Elçi Bey'in Turancılığıdır. Türk dünyasının birliği meselesidir. Azerbaycan'ın müstakilliği çok önemli meseleydi 70-80'li yıllarda. 70'li yıllarda buna kimi deseniz açık açık evde, mahallede, çayxanada, üniversitede, harada desek. Üniversite müəllimlerimiz sus sus deli sayma böyle şey olacaktı diyor. Boş yer özünüzü başınıza bela açmayın falan deyirlerdi. Az çok seven müəllimler. O birileri de gidip danos yazırlardı falan tələbə belədir diye. Veya Türk Birliği'nden danışmak yine hayal kimi görünürdü. Veya bütün Azerbaycan'dan. Şimdi Elçi Bey'in ideyaları içinde hansını deyirsen de bugün bütün Azerbaycan gerçekleşme imkanı yoktu. Ona göre de bunun değeri yoktu diye bilmezsin. Bu bir ideolojidir, değeri de var. Ama senin partiye meşgul olmuşsa, o partiye, bu partiye meşgul olmuşsa olmasın başkaları meşgul olur. Bir değer sen kabul edemeyebilirsen. Burada dehşet bir egoizme yuvarlanmış oluruz biz. Bu işin değeri yoktu veya bugün lazım değil, onunla meşgul olmak doğru değil. Partiyaların yelpazenin muhtelifinin sebebi nedir? Sen meşgul olmayacaksan demek ki başkası meşgul olacak ve ona da bu manasızdır deme hakkına sahip değilsiniz. En azından etik olarak. Bir de bu işin başka tarafını da söyleyeyim. Bu cür beyanat vermelerinin öz etik değil. Özüne siyasi diyen insanların. Çünkü her partiyanın özünün o kadar derde zarı var. Gitsinler, faaliyetlerine meşgul olsunlar. Ya bildikleri yerden danışmaları doğrudur. Özellikle bir siyasi hareket verimsizdi. Bu fikir önemli değil. Ben oradan çıktım. Koptum, ayrılıp başka bir yere gidersen. Geride devam edenlere bu değilmez. Çünkü hem etik olarak doğru değil, hem de özünü tezden tartışmalı hala salmış olursan. Bu defa daha ağır suçlamalarla karşılaşma ihtimali var. İkinci tarafı da sadece mesele içime meselesi değil. Bizim siyasilerimiz zaman zaman biri kalkır, bakırsan Mirza Refer Sabir'e ağır sözler diye, biri Semet Orhan'a bir şeyler diye, biri Çoroğlu eleştirir. Çoroğlu mifoloji bir şahsiyetti. Biri kalkır kaçak nebe hakkında olumsuz şeyler değil. Hiçbir ülkede siyasiler bundan meşgul olmaz. Belki bir meşgul olmağa sahi tapmırlar, ona göre de. Odur da ben Behler dediğim sözün o tarafı da var yani. Doğru diyelim ya, mesela siyasi partilere faaliyet göstermesine imkan yok bu sistem içinde. Ama bunlar da bir şekilde adlarını eşittirmelidirler. Biz varız. Cemiyete göstermelidirler. Ona göre cemiyette popüler olan adlar üzerinden ara sıra beyanat vererek öz varlıklarını sübut etmeye çalışırlar. Çünkü içtimai zihniyette bu figürlerin çoğu artık silinip hiç hatırlamır. Bazıları ise zaman zaman pasif yadaşa düşürürler. Şimdi bir faaliyet olmadıktan sonra aktual değil, gündemde değil. O zaman gündemde olan bir şey üzerinden, diyelim ki Elçi Bey hemşe gündemde. Elçi Bey'i çok ciddi bir kütle, cemiyetin belki de ezici çokunluğu, çok büyük sevgisi olmasa da çok büyük hürmetle yad edilir, yaşadır. Demek ki ora üzerinden cedilende veya bir popüler bir şair üzerinden cedilende hiç olmasa 3 gün adınız gündemde kalacak. Ben bizim siyasilere doğrusu bunu arzulamazdım.
Yani bu hala düşmemeler lazım. Çok, çok teşekkür ederim Arif Bey. Gelişimizin sonuna doğru yakınlaşırız. Ebu Fazıl Elçi Bey'in 3 temel prinsipini qeyd etdiniz. Mən bir de izleyiciler nəzərinə çatdırıram ki, turancılıq bütün Azərbaycan müstəqilliyi və bütün Azərbaycan. Elə mi? Esas temel... Bu saat müstəqil Azərbaycan olduğuna göre bütün Azərbaycan əlbəttə temel məsələmizdir. Temel məsələmizdir və təbii ki Turan. Turan yani, onun biri reallaşıb, ikisi qarşıda Nezi Közüye Gökalp'la deyirdi ki, Turan'a giden yol Oğuz Birliği'ndən Oğuz Birliği, Birliği'ndən kesir. Belə bir fikri de var Ziya Gökalp'ın. Herhalde Elçi Bey de Ziya Gökalp'ı da Türkçülüğün esaslarını şekillendiren Əli Bəy Hüseynzadəni de Yusuf Akçuran'ı da İsmail Qasbralı'nı da ve tabii ki milli liderimiz Məhməd Əmin Rəsulzadəni de özünün ustadları bilir zaman zaman. Elbet. Ama ben verilişimizin sonunda hem Elçi Bey'in uzun iller yanında olmuş, hem onunla bir dava arkadaşı, hem Turan yolcusu olan biri kimi sizden belki Elçi Bey cəmiyyət için maraqlı olan ama hələ də məlum olmayan yönleri var, belki deyimleri var. Mən istəyərdim bir Elçi Bey hakkında söhbətimizin sonunda, hem de onun xatirəsini anırıq bugün, sizi eşidək. Mesela Elçi Bey'in hansı düşünceleri bugün aktualdır onu bilirik. Ama bir de Elçi Bey hakkında deyilməyən, yazılmayan hansı nesneler var ki sizin dilinizden eşitmək maraqlı olardı? Elçi Bey'in bugün cəmiyyətdə bilinmeyen bir yönünün kaldığını sanmıram. Hemen hemen bütün yönler bilinir. Yalnız biz önem verip bir çoxunun üstünde durmuruq. Onlardan bəhs eləmək mümkündür. Bayaqları sabah bir neçə ziyalımızla söhbət edirdik bir məzar ziyarətində. Orada da dedim, Azərbaycan xalqı 1988 öncəsində Elçi Bey'ini tanımır. Təxmini o dövr üçün bir ziyalı olarak görürlər. Veya işte o dövr için ilk dissident olarak görürüz. Yani sualımın mersi buydu. O dövrde çok üstünde durduğu mesele, bu sonradan mətbuatda da yazıldı elbette bizde de, müstəmləkəçilik meselesidir. Dünyada kolonializm bilirsiniz, çok ciddi şekilde sarsıldı ve dağıldı. 60-cı illerde artık sistem demek olarak çökmüştü. Bugün hem sosyolojide hem antropolojide çok yeni akımlar yarandı 60-70-cı illerde. Neokolonializm meselesi, müstəmləkəçilikdən çıxmış ölkələrin tədqiqi. Biz çok garibe bir şekilde, ona da adına şey derler, postkolonializm, kolonializm sonrası dönemi, bu saat sosyal antropoloji ve sosyoloji bununla ciddi məşğuldu. Biz ise çok garibe bir şekilde, biraz dediğiniz bayağı 30 illik idarəçiliğin de təsiri var, özümüzü müstəmləkə olarak görmürük. Görmədiyimiz için birçok problemimizin başa düşmürük səbəbini. Bu niye bizde belədir? Ama biz qəbul etsək ki, biz 200 ildir koloniyaydıq, müstəmləkəydik. Müstəmləkələrdə de filan filan qanunlu uyğunluqlar var. Səbəbi məlum olur mesela. Yani biz səbəbi bilmədən müalicə eləmək istəyirik cəmiyyəti. O müstəmləkəçilik məsələsini müstəmləkə ve kölə sözleri bəyən çox tez-tez işlettiği sözleridir. Ki bir kölə azad seçim yapamaz. Demek ki bir insanın hür, sözün həqqi mərasında azad bir seçici olarak yerine bülletin alıp ses vermesi için ürəkdən azad olması lazım. Çünkü azad olmayan da ya psixologiyası, ya beyni, ya iqtisadi cəhətdən görülükdə son illərdə bunu neçə dəfə yazırlar, cızırlar, jurnalistlerimiz deyirlər, sağ olsunlar, mühitlerde de bilinir ki, filan kəs, filan yerdə işləyir, ses verməyə məcburdur. Filan. Bu deyilən şeydir. Burada köylə filan deyil əlbəttə o insanlar, ama bir çöleli çizgisi o var bir şey orada. Çünkü asıl olduğu için öz patronunun, müdürünün bağlı olduğu xətdə səs verir. O has partiyada ise buna gedib oraya səs verir. Aslında hiç öyle düşünmür bu. Sadece bilir ki, səsimizi savaştan çıkartacaklar. Dünyanın her yerinde bu belədir. Baskı rejimlerinin olduğu yerlerde. Bazı yerlerde ise hiç baskı yoktu. Deyir ki, burada da kimse çağırıp onu məcbur edemez ki, ona səs verir. Ama bu öyle düşünür. Çünkü müstəqil değil beyin. Psikoloji da müstəqil değil. Köləliğin uzantısıdır. O müstəmləkəçiliğin çok ciddi şekilde derslerde beyin işlediği de ve söhbətlerde de bizden elədiyi söhbətlerde vurguladığı şey Azərbaycan müstəmləkədir. Bunu ne o vaxt kabul edirdi bizim ictimai talimler? Çok az bir hissəsi xaric elbette. Bugün ne çoxumuz kabul edemirik? Ki bizim üniversitelerimiz vardı, idarelerimiz vardı, dilimiz vardı. Niye müstəmləkə olaq? Ama biz hamımız çok rahatlıkla deyirik Hindistan İngiltere'nin müstəmləkəsiydi. Yeni şey onlarda da vardı.
tiyatrı da vardı, mektebi de vardı, falan da vardı. İngilizler de oraya değil, belli müstemleçemizdi. Hintler de değil, belli müstemleçiydik. Ama bizim müstemleçe olduğumuzu ne Ruslar kabul edilir ne biz kabul edilir. Bu kompleksti mi? Bence biraz kompleksti. Biraz da bugünkü iktidarın siyasi portreti değil, siyasi yapısı budur. Çünkü eğer o dövrün bürokratiyası bugün devam edilirse, dönemçi müstemleçe bürokratiyası, büyümme müstakil devletin bürokratisi yani demesi bir selişçi tutarsızlık olacak. Ona göre de çünkü bu adamlar ham tanıyor da o dövrde de nazır olup, bu dövrde de nazır oldu, dövrde falan vezifede, bu dövrde falan vezifede birçok Respublika'da vaziyet bucurdu. Ama inanın Özbekistan'ın içtimai edebiyatını ders kitaplarının, ders kitabının adı müstemleçe sözü geçer. Üç ciltli Özbekistan tarihinin birinci cilt kadını dövürdü. İkinci cildin adı Rusya müstemlekeçiliği dövründe Özbekistan tarihi, üçüncü cildin adı Sovyet müstemlekeçiliği dövründe Özbekistan tarihi. Aynen. Ders kitabının adıydı. Bugünü ileride. Bugünkü ders kitabının adı. Ben onu size gönderebilirim kitapların PDF'lerini. Çok seviyorum. Çok maraklı bir hadise. Maraklı olan. Bizde ise hiçbir tarihçimiz bunu kabul edemez. Biz müstemleç olmasak niye ordumuz yok olur? Biz Karabağ'ı koruyabilmez miydik? Bilerdik. Ama ihtiyar bizim elimizde değildi. Bu klasik ifadeyle niye? Çünkü ümmetle öz ihtiyarımız öz elimizde değildi. Müstemleçenin başka bir formatı yoktu. O bakımdan beyin o fikrine çok önem vermek lazım. Demokratiyanın gez yerleşmesinin sebebi de oldu. İslam Kemal döneminde de müstemleke faktını kabul edirdiler ya son dönemin mahsulu oldu. Ben bahsedeyim ki işte İslam Kerimov döneminde çıktı. Ha, çok maralı. Orada biraz yapı farklıydı. İslam Kerimov çok acımasız bir adamdı. Cemiyeti yalnız içtimai yönden o şeyi yerdi, kontrol edirdi. Sovyet dövrünün ve İslam Kerimov'un öz dövrünün en büyük dissident adamla halk şairi diplomlu televizyoda çıkıp takdim eledi. Adam da dedi ki ben istemirdim dedi. Ah dedi işte verdiler. İki yılda almırdır Alp Erfon'u. Neyse sonra biraz canlı yayında talep etmişti. O verilsin, verildi. Orada da sözünü de dedi. Yani onun oradaki ağır rejim doğrudan hiç yerde yoktu. Özbekistan'da olan ağır rejim. Ama birçok alanlarda ise istediğini yazsın şair, istediği lağa koysun, heciv yazsın, onları aldırmadılar. Biraz bir farklıydı orada. Nazım Hikmet'in sözü olmasın, değilmiş yakın vız geliyor bana. Biraz tahminen öyle bir durum vardı. Bizde yanaşmalar. İle verilişimizin sonuna gelip çattık Arif Bey. Sonda yine de sözümüz Elçi Bey'di, sözümüz milli elbette değerlerdi. Sonda bir iki dakika yine size eşitip verilişimizi sona çattırak. Ben günün anlamıyla ilgili yine elbette beyin hatırasına kayıtmak ve onun üzerinde durmak istedim. İki ay evvel doğum günüydü. Oradaki çıkışlar oldu, muhtelif çıkışlar bizim o güne hasredildiğimiz toplantıda tek bir mevzu değildi. Ben de biraz danışası oldum, orada da ifade verdim. Elçi Bey, biz bu milletin ortak değer olarak görürüz. Bence milletimizin büyük hissesi de ele görür. Bundan ilave de Elçi Bey artık Azerbaycan için biraz ne kadar sevmeseydi, çünkü ticareti ya da sağlar bir brenddir. Yani milli servettir. Ona göre, ona yönelik tenkitlerin, sataşmaların olması çok normaldir. Çünkü değerli şeye her zaman saldırırlar. Behler dediğim gibi özü gündeme gelme için adamın öyle şeyleri diğer. Ve burada da hiçbir zaman, hiçbir değer sadece müsbet taraflarınla cemiyette müzakere olunmaz. Ona iftiralar da değilebilir. Bazıları tam olarak menzereyi görmüyor, o bir tarafını kölgeli tarafı özünün fikrince ortaya atabilir ama biraz araştırırsa onun aslında en büyük ışıklı taraf olduğunu görecek. Yani böyle şeylerde biraz müdürüş ve sabırlı davranmamız lazımdı. Çünkü bu değeri biz yaratmışız. Ben. Beyin özü dediğimi siz beni seçirsiniz ifadesini işletti bilirsiniz seçiciler evvel. O bir yıl sonra da ne olacak iktidar barında fikirleri vardı. O da hemen o kölelik meselesinden ilgiliydi. Seçtiği prezidenti veya seçtiği başkanı bir teşkilat veya bir halk ayakta tutmak için özgür olmalıydı. Köle psikolojisinden bu işler olmalıydı. Ona göre bizim çok büyük şairlerimizi, çok büyük din, tesevvüf önderlerimizi, hatta en büyük kitabımız Kur'an'a bile menfi şeyler tapıp demek mümkündü. O bir anlık duygusallıkla olur, bir anlık belki de bir ağıl tutulması olur. Böyle şeylere çok dikkat edip asabileşmemek lazımdı ama o biri tarafler de
Onu görende sözü demeden önce herhalde bir neçe deyge düşünseler yaşadı ki bu söz hara götürecek. Evet. Çünkü o taşı atarak taş kaydı sonra özümüze deyebilir. Ona göre de değerimizi korumalı hususen başkalarına karşı. Çünkü Azerbaycan'dan çıktığınız anda ben hem kenarda yaşayacağım ülkeden hem de başka ülkelere gidip gelmem az çok. Ben ciddi bir değer olarak kabul olunur. Yani bir Belarus size kalkıp deyende, bir Kazakistanlı kardeşimiz deyende, Elçi Bey necədir, faaliyeti necədir, kitabı çıkır mı? Yani ben bir şeyler soruşurlar, Gürendeç Kabağındaki Azerbaycanlı da ondan ilgili. Ona demek ki, yok artık onun fikrini devam ettiren yoktu demek, bu çok anormal bir şeydi. Çünkü hem özümüzü kişiltmiş olduk millet olarak, hem de iftira atmış olduk millete. Çünkü Elçi Bey'in gözünün öz partiyasında ve öz şahsında ilgili bir fikir yoktu. Onun bütün fikirleri bu milletle alakadardı. Evet. Bu ülkünün alakadardı. Onu devam ettiren yoktu demek birçok yönden yanlış bir ifade olur. Ve bizim özümüzü alçalırlar. Ona göre biz değerimizin yerini bence çok güzel müeyyenleştirir öz içimizde. Ve o hakkını vererek yaşamamız, yaşatmamız lazımdı. Herkes ben Elçi Bey'in devam ettiren partiyayım, gel benim üzüğüm ol diyemez hiç kimseye. O başka bir şeydi. Oralardan kurtulmak lazımdı. Biraz milli değerlerin biraz da beslemekle ayakta kaldığını bilmemiz lazımdı. Ne kadar olsa bu değer dolusu da yaşayacak öyle şey yoktu. O bakımdan ben arzu ederim ki biz bugüne kadar olan değerlerimize sahip çıkarak daha büyük değerler yaratabilir. Evet. Başka cür değer yaratabilmeyecek. Değer de yaratmasak bizim geleceğimiz yoktu. Çok teşekkürler Arif Bey, aziz izleyiciler. Bugünkü Açıq Söz programının qonağı, Milli Hərəkətçilər Birliyinin başkanı, filologiya üzrə fəlsəfə doktoru, dosent Arif Acaloğlu idi. Arif Bey ile biz değerlerimizden danışdıq. Məncə zaman zaman bu mövzuya dönməyimiz, əslində zaman zaman da deyil, tez-tez bu mövzuya dönməyimiz çox vacibdir. Çünki bugün nə qazanmışıqsa məhz dəyərlərimizə borcluyuq, nə də itiririksə məhz o dəyərlərimizdən uzaqlaşmamızın sonucudur. Daha bir verilişimizin sonuna gəlib çatdıq. Arif Bey'e təşəkkür edirəm, izləyicilərimizə, bizi izləyənlərə təşəkkür edirəm. Lütfən verilişimizi bəyənin, paylaşın ki, millətimiz öz dəyərlərinə bu tipli verilişləri izləməklə biraz da yaxınlaşa bilərlər. Bu da bizim missiyamızdır. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.